Hörmətli izləyicilər, bugün biz əri ağzına calaq vuracaq. Əri az qalı ki, çiçəkləsin, calağın vaxtı keçmək üzrədir. Gördüyünüz bu ağac dənədən bitmədi, cır ağacdır. İndi buna biz yaxşı sortlardan calaq vuracaq. Öncə ağacımızı kəsəcəyi və calaq üçün də məlaki ləvazimatlarımız burada var. Qayçıdır, bıçaqdır, mişardır. Bunlar var və belə qənəmlər də kəsmişik. İndi bunlardan istifadə edib biz calağımızı vuracaq. Öncə biz ağacımızı kəsəcəyi haradasa. Böyük ağac olduğu üçün yerdən bir 20-25 cm yukarıdan mişarla kəsəcəyik. Bıçaqlamanın qıraqlarını düzəltməliyik. Tam qıraqların düzəldəndən sonra biz seçdiyimiz qələmi götürürük və bu tərəfi 2 illik zoğdur. Bura isə 1 illikdir. Biz birini bundan vuracaq, birini də 1 illikdən belə kəsirik. Danda bunu da formada hazırladık qələmimizi. İndi bunu vuracaq ağacın tərəfindən. Yarırıq bunu. Sonra qabığını belə aralayıb bunu vurduq. Şimdi de o tarafından vuracağız. Bu kalemimizi de hazırlayaq. Çalağımızı böyle vurmuşuq. Her iki tərəfli. Şimdi bunu etrafın ledine sarayacağız. Açıq qalan hissəsində yenə də bunu ilə bağlayırıq. Gördüyünüz kimi biz bunu tam sarıyıb qurtardıq. İndi buna soyuq dəyməmək üçün, külək bunu qurutmamaq üçün bunun üstünə yəni klok keçirib gözləyəcəyik ki, nə vaxt inkişaf eləyir.
da bu kayda da geçir üstüne. Kostan da istifade edeyerek bunu aşağıdan bile bunda bir tane hava yeri açılıkçı orada havalanma olsun. Hürmetli izleyiciler, biz eğer yağacımızın birine çalak vurduk, şimdi diğer ağacımızı çalayacağız. Ona göre birinci bunu kesmeli, yeni ayaktan alırsa 10 santim, 15 santim yukarı. Biz bunu kesip yine böyle yaxşı sortlarla salayacağız. Göründüğü gibi burada ikillik de var, birillik de var. Kalemlerimiz nereden istifade edip ağzımızı salayacağız. Başlayalım ağzımızı kesmeye. Ehtiyatla kesmeli ki kabuğu çok zedelenmesin. Kestik. Kırağını biraz düzeldirik. Kırağı hazırdı. Şimdi biz kalemlerimizi bu şekilde hazırlayırız. Buna 4 tane vuracağız. Kalemlerimiz hazırdı. Bunu da hazırlayalım. Ben bu iş üzere mütəxəssis olmasam da, yani öz təcrübəmdən bu işleri öyrənmişim. Ona görə deyilə hər il salaq vururam, yani 80% demək olar ki hamısı tutur. Bunun etrafını hele lentimiz var. Bundan sarı yazıyor.
calağımız da demək olar ki hazırdır. İndi bunun da üstünü bu şəkildə kuluqla bağlayacağıq. Çox güman ki hamısı da tutacaq. Sağ olun izlədiyinizə görə.